Salam değerli vətənlərim, hər birinizi salamlayıram. Allah sizi var eləsin, Allah sizi bərxudar eləsin. Mən siyasi bloger Qadir Türkoğlu sizlərlə canlı yayımdayam. Əzizim vətənlərim, öncəliklə deyim ki, bu kanaldan dərhal sonra yayımımız başlayacaq Xalqın Səsi kanalında. Xalqın Səsi kanalında çox möhtəşəm xəbərləriniz olacaq. O cümlədən İrana qarşı hərəkət başladı. İrana hücum startı verildi. Haralara hücum etdilər, necə hücum etdilər, nələr var, nələr yox, hamısını sizdə orada istişare eləyəcəyik, orada hər şeyi analiz eləyəcəyik, orada xəbərləri verəcəyik. Əzizim vətənlərim, dəyərli soydaşlarım, İsraildən nələr gəldi, İlham Əliyev nəyə güvənir, İsraildən nə silahlar gəldi, nədir, nə deyil, biz hamısını Xalqın Səsi kanalında deməli, baxacaq. Əzizim vətənim, xırda problemlər, hansı ki 10 qəpik qiymət qalxdı, nə bilim nə oldu, bax, elə xırda problemlərə bicanə qalanda, bicanə, böyük problemlər bizi yaxalayır. Ona görə xırda problemlərə hər zaman bicanə qalmamaq lazımdır. Hələ-hələ böyük problemlər ki var, böyük bəla gəlirsə, o bəlanı daha da incədən incəyə izləmək lazımdır. Bilirsiniz ki, mən hərbiçiyəm. Ölkədə hər hansı bir gündən dəyişikliyi olanda birinci insanlar Qabil Türkoğlunu axtarır. Qabil Türkoğlunu gerçək xəbərləri burada Qabil Türkoğludan alırlar. Əzizim vətənlərim, dəyərli soydaşlarım, sadəcə olaraq onu deyə bilərəm ki, Məmmədəmin Rəsulzadənin anım günü, daha doğrusu doğum günü, belə deyək, doğum günü. Bu gün ölkəmizdə Məmmədəmin Rəsulzadə günüydü. Hər zaman hakimiyyət qiymətləri gecə saatlarında qaldırsa da biləsiniz ki, bu dəfə elə günün saatlarında qaldırdı. Yəni, burada nə nəticəyə gəlmək olar? Nə qədər Məmmədəmin Rəsulzadəni məhv eləməyə çalışsalar da, nə qədər Məmmədəmin Rəsulzadə adını silməyə çalışsalar da, Məmmədəmin Rəsulzadə yaxın tariximizin İmam Hüseyni olubdur. Nə qədər Məmmədəmin Rəsulzadəni itirməyə çalışsalar da, əzizim vətənlərim, dəyərli soydaşlarım, Məmmədəmin Rəsulzadə sevən xalqı elə məhz Məmmədəmin Rəsulzadə günündə bu sürtükdə Yüsəliyevlər cəzalandırdı qiymət artımından. Dərmanların qiyməti qalxdı, hələ qalxacaq. Marşrutların, metroların qiyməti qalxdı, hələ anladığım qədərindən bir neçə rayonda 70 qəpilik çörək də 1 manat, daha doğrusu 80 qəpik olubdur. Əzizim vətənlərim, deməli, dərhal keçid alıram, 2 kadr göstərəcəyəm sizə. 2 kadr göstərəcəm. Birinci kadr Mehman Hüseynovun çəkdiyi kadrdır. Mehman Hüseynovun çəkdiyi kadra diqqət yetirəcəyik. Bir kadrımız odur. O birisi kadrımız da, əzizim vətənlərim, sünnət məsələsidir. Sünnət. Dünənki deputatın sünnətini demirəm. Sadəcə olaraq dünənki deputat qalsın bir yana. Dəyərli vətənlərim, dəyərli soydaşlarım. Qadınların sünnət olunma məsələsinə bir diqqət yetirəcəyim. Qısaca da olsa. Gəlin birinci Məmmədəmin Rəsulzadədən başlayaq. Mehman Hüseynov çəkib göstərib. Bu hakimiyyət, sürtük hakimiyyət, sortu, soyu, kökü, geni bilinməyən hakimiyyət Məmmədəmin Rəsulzadədən necə qorxur? Salam, hörmətli izləyicilər. Biz hal-hazırda Novxanı kəndindəyik və Məmmədəmin Rəsulzadənin heykəli qarşısındayıq. İllər boyu Azərbaycan hökuməti çalışır ki, Azərbaycan Cümhuriyyətinin yaradıcısı olan Məmmədəmin Rəsulzadənin adını kitablardan yığışdırsın, televiziyalardan yığışdırsınlar, tarixdən onun adını silsinlər. Görünən odur ki, bu insanın dəyərlərindən, bu insanın fikirlərindən qorxurlar, çəkinirlər. Və mən əminliklə niyə deyirəm ki, bu insanın, Rəsulzadənin fikirlərindən, dəyərlərindən, ideologiyasından qorxurlar. İndi sizə yəni bunu göstərəcəm, sübut edəcəm. Mən gəlmişəm yenə də Məmmədəmin Rəsulzadənin heykəlini, abidəsini ziyarət eləməyə və maraqlı bir faktla rastlaşdım.
Görün bunlar bu heykelden necə qorxurlar ki? Qardaş, bu heykelin ətrafında sayı bitməyən qədər kameralar var və bütün kameralar bu heykeli çəkir. Gəl yaxından tanış olaq, əmin o kameralar. Gördüyünüz heykelin arxasında iki dənə kamera. Bu heykeli çəkir. Bu heykelin yanına kimlər yaxınlaşır, kimlər Məmməd Əmin Rəsulzadəni unutmur, onları çəkir. Gəlin bu tərəfə. Növbəti kamera, deməli, Rəsulzadə Parkının sol tərəfindəki olan girişi yanındadır. Yəni, gördüyünüz kimi həmin kamerada Rəsulzadənin yanına gələnlər öz sevgisini, öz hörmətini görsədənləri çəkir. Yəni, gördüyünüz kimi Rəsulzadəni hər tərəfli çəkirlər, ondan qorxurlar. Və ən dəhşətlisi bu kameralarda mən görəndə artıq başa düşdüm ki, Rəsulzadə qorxusu bunların canından hələ də çıxmır. Gəlin tanış olaq. Burada gördüyünüz kimi Rəsulzadə parkın əsas girişidir. Və gördüyüm şok ondaydı ki, burada da gördüyünüz kimi 8 dənə kamera çəkir. 8. Yəni bir heykəli 13 dənə kamera çəkir. Niyə bu qədər kamera çəkir? Deməli, Dəyərli Əmədəm, küçük balası kimi qorxurlar Məmməd Əmin Rəsulzadə sevdalılarından. O kameraların əlbəttə niyə 13 dənə kameradır? Biri DTX-yə, ikisi DTX-yə gedir, ikisi İlhama gedir, ikisi Mehribana gedir, ikisi vilayətə gedir. İkisi xarici kəşfiyyat idarəsinin rəhbərinə mi gedir? Bax, hərəsi iki-iki qoyublar, hələ 13 kamera görünən kameradırsa, görünməyən gizli kameralar nə qədərdir Məmməd Əmin Rəsulzadənin heykəlinə, ona sevdalı olan insanlar, hətta məmurlar var, kimlər gəlir, kimlər gedir onları izləmək üçün. Məmməd Əmin Rəsulzadə ulu öndərimizdir, Heydər Əliyev isə ölü öndərdir, ölü ördəkdir. Dəyərli mədənlərim, dəyərli soydaşlarım, bildiyiniz kimi qiymətlər çox qalxıbdır. Məmməd Əmin Rəsulzadə günündə Məmməd Əmin Rəsulzadə sevdalısı olan bu xalqı qiymət artımından Əliyevlər cəzalandırdı. Metro sərnişin daşıma tarifi əvvəl 30 qəpik idi. Avtobuslar və metrolar 40 qəpik oldu. Avtobus daşımaları müntəzəm şəhər daxili marşrutlar tarifinin yuxarı həddi 40 qəpik olacaq. Şəhərdən kənara artıq 1 manada qədər olacaq. 40 qəpikdən 1 manada arası olacaq. Qəsəbələr arası. Müntəzəm əvvəl isə 30-90 qəpik arası idi. 30 qəpik, 40 qəpik, 50 qəpik elə. Müntəzəm şəhərlər arası avtobus marşrutunun tarifi yuxarı həddi 1 kilometr üçün 3 qəpik səviyyəsində müəyyən olunacaq. Əvvəl isə 2,4 qəpik idi. Bakı-Sumqayıt avtobus marşrutları 60 qəpik olacaq. Əvvəl 50 qəpik idi. Zatən biraz da bahadır. Azərbaycan-Bakı zatən avtobuslarda bilirsiniz, cəmi 3 dənə marşrut işləyir o boyda şəhərə. Hamını əsir yesir eləyiblər. Deməli, dəyərli mədənlərim, dəyərli soydaşlarım, Naxçıvanın prokuroru Səbuhi Zəhmətoğlu Şahverdiyev vəzifəsindən azad edilibdir. Bugün Məmməd Əmin Rəsulzadə ətrafında çox belə möhtəşəm mənzərə var idi. İnsan sıxlığı var idi, əziz həmvətənlərim, dəyərli soydaşlarım. Bizlər bunu gördük. Və bir də onu deyim ki, cərimələr də çox gəlir, cərimələr. Buyurun. Cərimələr, əzizim vətənlərim, uzun sözün qısası, belə deyək də, səsim gəlirmi? Səsim gəlirsə yazın gəlir. Deməli, sən xaricdən gəlirsənsə Azərbaycana, sən telefonunu, istəyir özünün telefonun olsun, da işlətdiyin, istəyir alıb gətirdiyin telefon olsun. Qeydiyyata keçməlidir. 36% qiyməti nə qədərdirsə, indi onda qiymətini nə qədər, köhnə telefonu belə qaldıracaqlar, nə qədər qiymətini baha eləyəcəklər. Çox güman ki, aldığın qiymətdən yox, Azərbaycandakı tarifdən ölçəcəklər. Və 36% risum tutacaqlar. Müəyyən qeydiyyatdan keçməlidir orada. Deməli, sən o telefonu qeydiyyatdan keçirməsən. Bir növ artıq İlham Əliyev, necə ki, maşınları rastamoşqa eləyirdi, indi telefonları İlham Əliyev rastamoşqa edəcək. Əziz əmədələrin, dəyərli soydaşlarım,
Çox xəbərlər verəcəm, amma bir azdan Xalqın Səsi kanalında verəcəm. Mütləq və mütləq gəlin izləyin, çox dəhşətli xəbərlər verəcəm. Orada sizə hələ İsrail Bakıya nələr gətirdi? Savaş necə başlayır? Savaş ümumiyyətcə olacaq mı? Nə olacaq? Necə olacaq? İlham Əliyev vətəni, yəni İlham Əliyev bizim vətəni, Azərbaycanı satdı. Gəlin baxaq, indi görək necə satdı, niyə satdı? Deməli, bu xəbərə keçməmişdən qabaq qısa bir yayım edəcəm, bir video var, onu göstərim sizə. Qısa bir video göstərim, qadınların sünnət olunma məsələsi. Çox gözəl xəbərlər var, bunu hamısını verəcəm mən harada, əzizən vətənlərim, Xalqın Səsi kanalında. Keçək, burada çox bir xəbər var. Lakin Azərbaycanda da bu adət var. Məsələn, Zaqatalanın bəzi kəndlərində bugünə qədər qadınlar sünnət olunur. Rayonun Danaça və Makov kəndlərində yaşayan qadınlar da bunu təsdiqləyirlər. Nətər deyim, biraz tək bir ucunu götürürlər də. Bizdə avarlarda həmişə var da sünnət var. Qızlar sünnət eləyirlər. O nəsə problem yaratmır ki? Yo, heç bir problem yaratmır. Sizin qızlarınız, nəvələriniz də olur? Ha, mənim nəvəm də sünnət olubdur, qızım da sünnət olubdur. İndi uşaqları elətdirənlər var? Var, bax, elətdirirlər. Nə yalan deyim, elətdirirlər. Necə olur ki? Yəni, o müsəlman dinə görə deyirlər, olmalıdır uşaqlar. Bir damcı nə? Qan çıxsın, deyil? Qan çıxsın, qan. Bir damcı qan çıxarlı, heç nə bilə, qoxlu şey deyil. Yəni, onun sonra fəsadı olur? Heç nə olur, qızlar kəsinlər. Bir damcı qan bıraxdırlar, heç nə. Bəs indi, məsələn, elə ailə var ki, desin, etiraz eləsin, elətdirməsin. Var, məcbur deyil. Və onun bağlı hər hansı şikayət daxil olmayıb. Bəs qadınların sünnət olunmasının hər hansı fəsadları ola bilərmi? Tək qadının cinsi əzini və seksual istəyini formalaşdıran bir orqan deyil. Məsələn, klitoru kəsməklə qadını cinsi hissdən məhrum etmirsən. Sən onu çətirsən, britva ilə kəsirsən, fərqli metodlar var. Mütləq deyil ki, cərrahi olsun. Britva ilə damarın ağzı açılır və onu harada eləyirlər? Onların əməliyyatxanada mı eləyirlər? Təbii ki, yox. Burada səslənin. Çox güman ki, cavan, gənc qızın həyatı söhbəti var. Cahil insanlar edir qadının hissiyatı olmasın deyə. Sanki onlar düşünürlər ki, qadının hissiyatı olmasa, qadının belə deyək, sosial durumu, sosial statusu daha stabil olacaq və bu qız həyatda səhv eləməyəcək. Birincisi, böyük bir sinir və böyük bir qidalanmanı sən dayandırırsan. Nə verə bilər? Həmin sahənin nekrozlaşmağını, yəni qidadan pozulmağını verə bilər. İkinci, anatomik baxsa, düz klitorun altında CD axarının çıxacağıdır. Yəni, sən CD-yə getmək məsələlərində CD-yə getmək problemləri yarada bilərsən. Üçüncü, sən bu qadını cinsi hissdən azad eləyirsən, amma bunun doğuş problemləri ola bilər. Və hətta orada pikiş olandan sonra doğuşda cırıqlar, patologiyada qanaşmalar yarana bilər. Sakinlər bu adəti İslam dini ilə əlaqələndirsələr də ilahiyyatçılar əksini deyir. Quranda bununla bağlı heç bir məsələ yoxdur, kişilərin sünnət edilməsi və s. Hətta bu yoxdursa, bunu digər cinsə aid eləmək özü bir absurd yanaşmadır. Təbii ki, bu məsələləri insanlara açıqlamaq lazımdır ki, Allah heç bir zaman heç kimi qüsurlu, naqis olaraq yaratmıyor. Yəni, bu günlərim o insanlarda bu artıqdır, o əsibdir deyilən bir anlayış doğru deyil. Ona görə də buna bu minvanla yanaşmaq lazımdır. Qeyd edək ki, Birləşmiş Millətlər Təşkilatının açıqladığı rəqəmlərə görə hər il dünyada 3 milyon qadın sünnət edilir. Avropa Şurası konvensiyasına əsasən qadın sünnəti ciddi zorakılıq forması kimi qəbul edilib. Hətta bu barədə qətnamə də var. Həmçinin Ümumdünya Səhiyyə Təşkilatı qadın cinsiyyət orqanında deformasiyaya səbəb olacaq hər hansı fiziki dəyişikliklərin edilməsinə görə cinayət məsuliyyətinin nəzərdə tutulduğunu qeyd edib. Gələmədən əndəyəli soydaşlarım, bu Baku, yəni Hakimiyyət kanalının bir yaydığı xəbərdir. Bəli, Balakəndi, Bakı, Zaqatalada müəyyən kətlər var, müəyyən tayfalar var. Hamıya aid deyil, rayona aid deyil. Orada qadınları sünnət edirlər. Qətiyyən belə bir şey etməyin. Allah Teala yaradıbdır, düzdür. Bəzi insanlarda burunda, boğazda artıq ət əslində qalsa, o artıq ət deyirlər, elə sırası götürürük. Almaniyada o artıq əti götürmək üçün sən uzun bir prosedur keçməlisən ki, o artıq əti götürsünlər. O mümkün deyil, götürmürlər. O depodur ora. Orada xəstəliklərin ilkin təzahürü deyək ya,
orada yığılması olur. O yani o vacib bir orqandır. Boğazda ət deyək ki, kişilərdə indi bütün insanlarda olur kişilərdə. Bu sadəcə natəmizlikdən də ola bilər, natəmizliksiz də ola bilər, gendən də gələ bilər. Ümumiyyətcə kişilərdə sünnət olmaq bilirsiniz ki, olur, o olmalıdır. Xristiyanlarda belə olur, müəyyən dərəcədə necə deyərlər, problemlər yaşanmasın deyə. Hətta həkimlər belə qərar verir buna görə. İnsan orqanizminin necə deyərlər, daha pis formaya düşməməsi üçün. Deməli, qaldı qadınlardan, mən bunu nəyə görə efirə verdim? Nəyə görə efirə verdim bunu? Baku TV paylaşmışdı, hakimiyyət kanalı. Amma mən bunu efirə verdim ki, ay insanlar, ay qardaşlar, ay millət, heç vaxt, sünnət olunası kimlərdir? Kimlərdir? Pərvinlər var o. Nə bilim, mühakimiyyətdə o haramzadalar var o. Qızıblar. Mehribandır, Leyladır, Arzudur, nazirlərin arvadları, qızlarıdır. Onlar qızıblar da, qızıblar. O adamı sünnət eləyiləşərsən, mən məsələn, mən bir kişi xaylağıyam da, mən kişi xaylağıyam, mən də burada kişilər də məni izləyir. Avtomatik sünnət olunmuş qadın desələr, deyəcəm, məsələn, evlənmək, subaydırsa kimsə, nə sünnət olunmaq qadın? Sırada fikirləşəcək ki, bu adam elə nəsillikcə manyaqdır mı, nədir mi? Bu bir cil olmaq mümkün deyilmi ki, bunu aparıb sünnət eləyiblər? Dinimizdə harada elə bir şey yazılıbdır? Yenə deyirəm də, sünnət eləmək olar, bu haramzada yiyənləri, qızmışları eləmək olar. Qətiyyən belə bir şey etmək düzgün deyil. Hakimiyyət kanalları düzü paylaşdı, mən də öz pəncərəmdən buna münasibət bildirirəm ki, qətiyyən, qaldı ki, kişi, o kişinin boynu yerə soxum o kişi. Kişi ki, belə şeyə yol verir. Yəni, sadəcə olaraq o kişi də kişi deyil ki, belə adamı qəbul eləyir. Deməli, bunun hissiyatını öldürür. Bunun seksual həvəsini öldürür. Yəni, bu kişi bunun seksual tələbatını təmin etmirsə, edə bilməyəcəksə, əlbəttə ki, onun sünnət olunmağına razılıq verir ki, bu ayda bir dəfə qadınla münasibətdə olacaq, ayda bir dəfə. Qalan vaxtı da qadın başqa kişiyə baxmasın. Yəni o kişinin də gücünün deməli zəifliyini biruzə verən bir amildir. Üstəlik də qadının, yəni istərsəm insan deyəcək, bunlar nəsillikcə, bunlar ya cilovlamaq mümkün deyilmi ki bunların? Gərək sünnətdən mi cilovlayasan bunları? Yəni qətiyyən üstəlik də gördünüz ki, həkim məsləhətinlə nə qədər qadınlara problem yaradır. Necə ki, bir zamanlar o bir kənd var idi, rayonu da deməyək də 50 dəfə demişik. İki kənd var idi. Evlənəndən sonra güyə mövliyana doğacaq, gəlini gərdəyə salmaq əvəzinə subay mollanın yanına qoydular. O güyə orada neynirdi, ona görə də bütün kəndin uşağı molluya oxşuyurdu. Necə ki, bu getdilər, maşın zat çıxdı Şəmkirə, Gəncəyə, Şəkiyə, orada, burada, toyda, toya getdilər, tanışdılar, yarandı, texnika çıxandan sonra. Dedilər, 70-80-ci illərdə. Dedilər, əvvəl sizin gəlin mövliyanə doğmaq üçün mollanın yanında 3 gün, 5 gün qalmır. Dedilər, nə danışsan, sən girsən, nə sən? Ondan sonra o adət götürüldü ortadan. Yəni, bu kimi adətlər tamamilə yanlışdır. Tamamilə insan orqanizminə, insan həyatına ziddir. Qətiyyən belə şeylər eləməyin. Sünnət olunasa da Mehriban Əliyevadır, onun qızlarıdır, nazirlərdir, arvadlarıdır, qızlarıdır, haram yiyənlərdir. O məmurlarla cütləşən o bəzi müğənnilərdir ki, xalqı saymırlar, görməzdən gəlirlər, bax, olardı. Vəssalam, qızmışlar. Deməli, deyələm, deyəli soydaşlarım, bunu verməyi efirdə özümə borç bildim. Onsuz da anamızı ağla. Bəzi analar fikirləşərək, Qabil nə danışır, ədur, siyasətçi adam nə danışır. Hər şeyə diqqət eləmək lazım. Nətər, Baku FM yayımlayır bunu. Onun öz auditoriyası var. Əlbəttə ki, bizə baxanların çoxsa olana baxmır. Yəni, hər şeyə diqqət eləmək lazımdır. Bunu bir dəfəlik bilin. Qaldı. Əziz həmətənlərim, dəyərli soydaşlarım, hələ Qabil bu sünnət məsələsi
qabilin öndə olan planıdır. Məmur arvadları, qızları, bəziləri yuxarıda olanlar əlbəttə ki, onlar sünnət olunmalıdır. Onlar yedikləri ikranı hələ 100 il sinirə bilməyəcəklər. Yəni, bizim genimizi onsuz da çox məhv eləyiblər. Bizə hər tərəfdən zərbə vururlar. Qardaş, onsuz da bizə 700 min rüşeym Ermənistandan gətirilib. Erməni rüşeymi analarımızın uşaqlarını, uşaqlığına o rüşeymlər yeridilibdir və onlar süni mayalanma ilə yəni başqa millət doğublar. Adam şəkili göstərib ana bunu, ata bunu, bu adamın spermatozoidindən istifadə eləmək. Zaten qanunlarda, müqavilələrdə göstərilib Cənubi Azərbaycan, Şimal, Dağıstan tərəf, yəqin ki, çox güman ki, Mahaçqala tərəfdə nəzərə tutulub. Bir də nəzərə tutulub Türkiyə. Amma ki, amması bunu gətirib 700 min rüşeym Ermənistandan Ramiz Mehdiyev gətirilibdir. Biləsiniz. Görün bizim genimizə necə zərbə vururlar. Görün bizim təhlisilimiz, səhiyyəmiz, hara bağırsan bəla, hara bağırsan bərbad. Bir tərəfdən də hansısa bir kəndlərdə belə şeylərin olması bizə yaraşmayan şeydir. Görürsünüz, mən hər zaman o zəncir, piri, deşikdən keç, nəm haça qaya, huça qaya, belə şeylər hər zaman mən demişəm ki, belə şeylər sadəcə cahillikdən irəli gələn bir şeylərdir. Sadəcə cahillikdən irəli gələn bir şeydir. Bəli, hissiyyatı olan ola bilər, ekstrasens ola bilər, bu başqa şeydir, o başqa şeydir. Və bu cahillikdən gələn bir şeydir hər zamanda. Bax, o nəzir niyaz qoyursunuz. Ha, əslində nəzir niyaz var, müsəlman ölkələrində var. O kimsəsizlərə, imkansızlara istifadə edilməlidir. Yaxşı, heç bir yerdə maaş almayan Şeyx Uluslam 1 milyon, neçə milyonluq maybak sürürsə, güllə keçirməz. Onun nəvəsi, nəticəsi, 7 də 5 dənə cırıq qızı, hamısı, hərəsi bir maybakda gəzirsə, deməli, bunlar heç bir yerdə işləmirlər. Bunlar hardan aldılar? O nəzir qutularından. O nəzir qutularına ki, yığırsınız, ay, polis saxlamasın, ay, salamat gedim çıxım, ay, nə bilim, nə gedim çıxım. Qətiyyən, nəzir qutularına da pul qoymayın. Nəzir qutularına qoymaqdansa 50 qəpik, həqiqətən dilənçilər, qaraçılar yox, həqiqətən o ehtiyacı olanlar ki, dilənir, körpə uşaqlar, ya ayna silir, ya təkər silir. Onlara vericilən o pulu daha savabdır. Çünki sənin o pulun gedəcək şərab biznesinə biraz da çoxalıb qayıdacaq Allah şükür kimi əclafın hələ bu yaşa gəlib də vicdan nə olduğunu bilməyən Şeyx Uluslamın gəlib cibinə çıxacaq. Əziz əmədənlərim, dəyərli soydaşlarım, deməli çox önəmli xəbərlər var. Çox önəmli xəbərlər var. İsrail Azərbaycana nələr gətirdi? İsraildən nələr gəldi? Bəzi hissəsini deyə bilmərəm. Çünki mən Amerika tərəfindəyəmsə, Avropa tərəfindəyəmsə, mən İsrail tərəfindəyəmsə, yəni mən yolumu seçmişəm, mən qərbə doğru yolumu seçmişəm və burada hər hansı bir nələrsə də olursa, burada Amerikanın da barmağı ola bilər, müəyyən məxfi şeyləri bilirəm, amma demirəm. Çünki demək düzgün çıxmaz. Sadəcə ötərci sözlərlə, sətir altı sözlərlə vurğulaya bilərəm və insanlar başa düşə bilər. Çox böyük savaş, çox böyük savaş, dəzən vətənlərim, olma ehtimalı böyükdür artıq. İndi mən bunlardan danışacağım. Bakı həqiqətən təhlükədədir. Dünən bu mövzuya çox girişmədim, amma bugün çox girişəcəm və hansı kanalda danışacağım? Əzəm vətənəm, Xalqın Səsi kanalında. Çox önəmli, çox gözəl xəbərlərlə orada sizin xidmətinizdə olacağım. Hamınızdan xahiş edirəm ki, adminlər paylaşır da yəqin ki. Xalqın Səsi. Xalqın Səsi tez linki paylaş. Kim yayımı tapa bilmirsiniz? Yayımı tapa bilmirsiniz. Bəzi hallarda. İndi Xalqın Səsi həmən elə videomuzun linkini qoyacaq bura, bura. Odu qoydu ora. Üstündən basan kimi həmən elə videonun içində olacaqsan. Orada da abunə olarsan və s. və ilaxrə. Xalqın Səsi kanalına gedirik. Fırtına, zəzələ, vəlvələ, gerçəklərdən xəbər tutacaqsınız. Kiçik problemlərdən tutmuş ta 3-cü dünya müharibəsinə kimi. Hər şeydən xəbər tutacaqsınız. Çox önəmli xəbərlər verəcəm sizə. İrana əməliyyat başladı. İran 3 istiqamətdə hücuma hazırlaşır. Açıq hücuma hazırlaşır. Nələr olacaq? Nələr bitəcək? Bilirsiniz ki də mən deyənlər çox zaman olur. Mən deyənlər olur. Yallah, keçdik Xalqın Səsi kanalına. Xalqın Səsi kanalına. Buyurun, gəlin.
Yaymamız başlayır 2 dəqiqə sonra.